Bismillahirrahmanirrahim. Bütün Müslüman bacı kardeşlerimle, Arzu için, kızım için, mühalet xərcəngi, mən əziyyət çəkən Arzu için kömək istəyirəm. Sizi an verəm Allah'a. Bizə nə sədəqə verin, bizə nə də köməyimizi əsir gəlməyin. Kanalımıza müraciət edən Yasamal rayon sakini Əminə Hacıağayeva bildirir ki, onun kızı Arzu xərçəng xəstəliyindən əziyyət çəkir. Ana deyir ki, əlində olub qalanı ilə kızını 3 dəfə əməliyyat etdirib. Lakin indi isə onun əməliyyat üçün heç bir maddi durumu yoxdur. Üstəlik isə tez bir zamanda donor lazımdır. Çarəsiz ana övladının müalicəsinə köməklik göstərilməsi üçün Azərbaycan xalqından və müsəlman bacı qardaşlardan ona köməklik göstərilməsini xahiş edir. Bismillahirrahmanirrahim. Bütün müsəlman bacı qardaşlarımdan Arzu üçün, kızım üçün, mühalet xərcəngi, mən əziyyət çəkən Arzu üçün kömək istəyirəm. Sizi an verəm Allah'a. Bizə nə sədəqə verin, bizə nə də köməyimizi əsir gəlməyin. Arzunun 4 yaşı var, mühalet xərcəngindən donor transplantasiya olunub və donor ili ona düşmədiyinə görə yenidən donor köçürməsi olmalıdır. Bunun üçün də bizim bölməyə ehtiyacımız var. Sizə an verəm, müsəlman bacı qardaşlarım, bir anamı göz yaşlı qoymayın. Artıq 10 gündür ki, Arzu reanimasiyadadır və canı ilə əməlləşir. Mən övlad etkisi yaşamışam və bir daha yaşamaq istəmirəm. Bu işdə mənə kömək olun. Allah sizdən razı olsun.